Diqqətli olun, Hacı gəlir. Qəbul. Mən postayam, gözləyirəm. 55-80 merkez 55-120. Sən kimsən ha? Özdə həcin də təsbihi əlində. Sənə kim lazımdır? Ay uşaq, həcini gözləyirəm mən. De Hacı. Ay gəl çıx da, bayaqdan səni gözləyirəm. Camaata yeni obyekti göstərmək lazımdır. Harda qalmısan? Ay buradayam da, nə dağıdırsan özünü? Gəl gir içəri gör hardayam da. Yusuf təsbehi gətir, get papağı qoy boş ver. Gətir bura təsbehi. Səni gözləyirəm, hardasan? Ay buradayam da, gəl göstərir, camaat gözləyir axı. Allah xeyir versin ay Hacı. Çox sayılır. Buranın bir dənə pərdələri qalıb, paşlış da tamamdır. Bəs kabinetdə gedə göstərək də. Gedək göstərək. Maşallah obyekt böyük də. Ha, hər Bu nədir? İnəzə saxlayırsan? Əla bir dekordur. Sən Tofiqan ha. De kamera çəkir. Salam Tofiq. Necəsən Murat? Gəl bir dənə bura çəkək, Tofiq kabineti göstərir. A, Tofiq burada. Tofiq hər Amma yerdə. harda itirirsən, orada tapırsan. Bura Əli, bizim 8 nəfərlik kabinetlərimizdir. Gedək öbürsünü göstərək. Allah hamının ruhsunu versin. Hacı keçən dəfə də soruşdum. Burada neçə dənə kabinet var? 15 dənə kabinet var qardaş. Oy maşallah. O taxtanı göstərdik. Gəl bir dənə daş kabinetdə göstərim sənə. Bu da var bizim daş kabinetlərimiz. Ay Əli. maşallah. Xeyirli olsun ay Hacı. Bir dənə yaxşı kabinet var. Tofiq, gedib bir dənə onu da çəkir. O mənim çox xoşuma gəlir. Gedək də. Gedək. Ay Hacı, bu nədir? Vaqona oxşuyur. Ay sən onun içinə bax, ey qardaş. Aç baxalım. Hə, Əli, bu da bir 14 nəfər, 15 nəfərlik bir kabinetdir. Bunun gözəlliyi bir başqadır. Adam dincəlir. Hacı, həqiqətən də çox qəşəng kabinetdir. Mən nə vaxt obyekt işləyəcək, onu da bir deyəcək. İnşallah ki, bu noyabrın axırına açmaq istəyirik. Yəni dəqiq vaxt deyə bilmirəm. 25-i fikirləşmişik. Ola bilər 27-si olsun, onu deyəcəyik inşallah. Deyirəm ki, ay Hacı, maşallah çox qəşəng obyektdir. Yay üçün də gözəldir ha. Hələ zat. bunun çox şeyini göstərməmişik. VIP zalı var Əli. Qoy təmir işi tam qurtarsın, inşallah hamısını göstərəcəyik. Yay üçün də burada maşallah da o başdan bu başacan inşallah ki stol, stul, hər şey Xeyirli olsun qaydasında. Hacı, xeyirli olsun. Amin. Gəlib amin. inşallah yaxşı qardaşlar xeyir versin Allahın köməyi ilə. Allahın izni ilə hamının yolunu gözləyirik. Allah əziz eləsin hamını inşallah. Hacı meydandadır.